Neyse gəlin linyay. Demək, hər mikroservisimizə open əlavə edək. Open tətbiq edək. Aspektlə gəlin edək. Logging əməliyyatı üçün, prosesi üçün. Çünki biz heç nə görmürük. Nə gedən request, nə qayıdan response. Productdan başlayırıq. Sürətli şəkildə. Deyirəm, bura bir dənə product packaging içində, aspektin içində bir dənə logging aspekt yazıram. Bura bir dənə aspect annotation atıram, bura bir dənə komponent atıram ki, bilini yaratsın. Ondan sonra bir dənə private final logger. Logger hardan gələcək? Məsələn, 4G log log private static final log bərabərdir. Logger factory nöqtə get logger this nöqtə get class olmayacaq çünki mən bura static vermişəm onu götürməyəcək onun üçün mən bura log deyəcəm prosta ondan sonra neynirəm yoldaşı bir dənə around aroundda deyirəm ki execution hansı ki hansısa metod execute olacaq Dəxlisi yoxdur. Loboy execution-da. Ki, bu deməkdir bu. Deyirəm, hara? As company. Səhv yazıq. Demək, dırnağı qoyuruq. Execution. Düz yazmışam. Yəqin ki, nəsə özü götürmür hələdik. Deyirəm, as company. Production altında. Controller package-in altındakı. Loboy class bir yəndə mötəzini açıb bağlayıram Loboy classın içindəki Loboy metod belə bir şey sonra deyirəm public object qaytaracaq around deyirəm özü düzəltdi onsu da proceeding join point throwable return edir bunun içində neyliyək deyirəm ki log info yəni yazaq ki action log nöqtə, dynamic parametr və metodun adı with arguments və yaxud arguments bərabərdir, bir dənə dynamic parametr deyəm join point nöqtə get signature bu mən metodun adını verəcək get name və argumentləri verəcək join point nöqtə get args Bu dəfə işlədi, burada göstərdi. Bayaq göstərmirdi, onu gördüm. Daha sonra nə inirəm? Deyirəm, try. Catch, illegal, argument, exception. Try-da nə deyirəm? Deyirəm ki, var, result, bərabərdir, join point.proceed. Bu tutamayacaq, bunun tipi nədir? Çünki bu object qayıdacaq buna. Compile time-da bilmiriz. Ona ancaq runtime-da məlum olacaq ki, buna nə gələcək? Loginfo, yenə bir dənə deyirəm. Action log, dynamic parametr. Belə metodun adı olacaq. Deyirəm ki, with result bərabərdir. Bir dənə də dynamic parametr. Join point.get signature.get name. Bu metodun adı. Sonra da bir dənə result-ı götürüb inəyəcəm, yapışdıracam bura. İllegal argumentdə də deyək ki, log error illegal argument dynamic parametr int okey join point nöqtə get signature bu red-gred baş verəcək amma yenə də yazırıq join point nöqtə bircə dəqiqə demək get args olacaq mən yerlərini səhv yazdım bu da olacaq join point nöqtə get signature nöqtə get name Və burada da nə olacaq? Bunu yazandan sonra Harada qutarım? Burada Deyirəm ki, throw
Kaçın içinde ile bir şey ama bu kızarır neyse. Yani hiç return edememişim burada result. Ha. Return deyirəm result. İfisi yok. Belə yol başlayın. Gəlin bir dənə bunu run edeyim. Run edəndə burada bir dənə problem var. Problem nədən ibarətdir? Burada pattern-də problem var. Okey. Deyim ki, around execution ulduz. Bizə dırnaq execution mötərizini açırıq. Ulduz. Sonra package-in adı. Sonra controller. Sonra iki dənə nöqtə. Sonra bir dənə ulduz. Mötərizini açırıq. İki dənə açırıq. İki dənə bağlayırıq. Dırnaq. Düzdür də. Niyə belə eləyək ki? Ha, indi işləmədi. Ora bir dənə boşluğu gedib düşübdür. Okey, işlədi. Gəlirik bura. Deyirəm ki, bir dənə məsələn product yarat. Ağızda gələn nəsə yaradırıq. Gəlirəm bura. Action log create product with argument. Argument də gəldi burada. Request-i. Gəldi, düşdü. Create product with result null. Niyə? Çünki bu metod void-dir ya, bu heç nə qaytarmır, ona görə burada null qayıdıbdır. Düzdür, best practice deyil, amma biz özümüz üçün yazırıq, yəni demo project, ona görə də problem yoxdur. Yəni, niyə? Bu, təmizləyirəm logo. Gəlbində burada get-i çağıracaq. Deyəcəm ki, 1. Okey, gəldi bura. Get product bayaydı, with argument 1. Action log get product by id with result və product response-u görürsünüz ki gəlibdir normal şəkildə. İndi sadəcə o məni inəmək qalır yoldaşlar. Bunu götürürəm MS payment-a. Burada sadəcə olaraq bunu dəyişib payment eləyəcəm. Bir də gəlirəm deyirəm ki orders. Bunu orada onsuz da yoxlamışdıq. Bir də burada yoxlamağa ehtiyacı yoxdur. Normal şəkildə işləyəcək. Belə. Aspekti də yazdıq yoldaşlar. Gələn dərsdə bundan sonraki videoda full flow hamısını test edəyək.